Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Baş prokurorluqdan azad olunan imtiyançilərlə bağlı açıqlama. Baş nazirdən ayı 92 markalı benzinlə bağlı mühüm qərar. Araz Ağalarovun hesablarını bağladılar. Həbsdə olan Nida Vətəndaş Hərəkatının üzvü Elciz Qəhrəmana qarşı işgəncələrin verildiyi deyilir. Samir Əsədli xatırladı ki, Elciz Qəhrəman cərimə kamerasına salınıb və həmin zaman döyülüb. O, 3 gün qarşıda soyuq otaqda, taxtanın üstündə yatıb və səhətində ciddi problemlər yaranıb. Onun böyrəkləri ağrıyır və dünəndən ürəyində ciddi ağrılar başlayıb. Son günlər bir sıra siyasi motivlərlə həbs olunan məhbusların qarşı salınması barədə məlumatlar verilir. Penitensiar xidmətin ictimaiyyətlə əlaqələr üzrə rəsmisi Mehman Sadıqov deyib ki, məhbusun döyülməsindən söhbət gedə bilməz, çünki buna tam ciddi nəzarət olunur. Axı məhbusu əl qaldırmağa ehtiyac var. Müvafiq aktlar var ki, məhkum özünə, məhbəsdəkilərə və nəzarətindəkilərə fiziki zor tətbiq etmək istəyirsə, onun qanunsuz əməllərinin qarşısını almaq üçün bu və ya digər xüsusi vasitələr tətbiq edilə bilər. Amma bu halda məsələ aktlaşdırılır və məhkumun şəxsi işinə əlavə olunur. Azərbaycan Nazirlər Kabinetinin Azərbaycan Respublikası Xarici İqtisadi Fəaliyyətinin Mal Nomenklaturasının İdxal Gömrük Rüsumlarının dərəcələri və İxrac Gömrük Rüsumlarının dərəcələrində dəyişikliklər edilməsi barədə qərar verilib. Müvafiq qərarı Baş nazir Novruz Məmmədov imzalayıb. Qərar əsasən ayı 92 oktanlı benzin ithalı müvəqqəti olaraq gömrük rüsumundan azad edilib. Əvvəllər bu növ benzin üçün gömrük rüsumu 15% idi. Nazirlər Kabinetinin daha bir qərarı ilə ayı 92 markalı benzin ithalına görə aksiz dərəcəsi 1 ton üçün 200 manatdan 1 manata dək azaldılıb. Hər iki qərar oktyabrın 1-dən tətbiq olunur və 90 gün müddətində qüvvədədir. Qeyd edək ki, Nazirlər Kabinetinin belə qərarı Heydər Əliyev adına Bakı Neft Emalı zavodunda işlərin planlaşdırılmış profilaktika işlərinə görə müvəqqəti dayandırılması ilə bağlıdır. Buna görə də benzin müəyyən həcmdə xaricdən ithal olunacaq. Bəzi kütləvi informasiya vasitələrində ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin məhkəmənin hökmü ilə azadlıqdan məhrum etmə cəzasına məhkum olmuş bəzi vəzifəli şəxslərin vaxtından əvvəl azadlığa buraxılmaları ilə əlaqədar yayılmış informasiyalar həqiqəti əks etdirmədiyindən Baş Prokurorluq tərəfindən qəti şəkildə təkzib olunur. Bunu Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri deyib. Məlumat verildiyi kimi qeyd edilən qurumun ayrı-ayrı vəzifəli şəxslər tərəfindən vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, vəzifə səlahiyyətlərini aşma və s. faktlarla bağlı Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsində istintaqı tamamlanmış cinayət işi üzrə Bakı Hərbi Məhkəməsinin 23 aprel 2018-ci il tarixli hökmü ilə həmin nazirliyin sabiq vəzifəli şəxsləri Sübahir Qurbanov, Füzuli Əliyev, Teymur Quliyev, Zaur Məmmədov, Natiq Alıyev, Natavan Mirvətova, Fərhad Atayev, Elşad Əzizov, Anar Şirəliyev və Eşqin Əliyev müxtəlif müddətə azadlıqdan məhrum etmə cəzalarına məhkum olunublar. Oktyabrın 19-da Bakı Apellyasiya Məhkəməsi Müsavat Partiyasının fəalı Azad Həsənovun həbsi ilə bağlı şikayəti təmin edilməyib. Bu barədə vəkil Osman Kazımov bildirib. O qeyd edib ki, Azad Həsənovu oktyabrın 11-də Höfsan qəsəbəsində mülki geyimli şəxslər saxlayıb və Bakı şəhər baş polis idarəsinə aparıblar. Hətta onu zorla aparanlar özlərini polis əməkdaşları olduğunu deməyiblər. İdarədə onu təhdid edib cibinə narkotik maddə qoyublar. Deyiblər ki, etiraf edici ifadə verməsə işgəncə veriləcək. Bu barədə Azad Həsənov apellyasiya məhkəməsinin iclasında bildirib. Oktyabrın 11-də Xətai rayon məhkəməsi Azad Həsənovu 4 ay müddətinə həbs edib. Lakin təyin edilmiş vəkil Azad Həsənovun hüquqlarını müdafiə etməyib və apellyasiya verməyib. Ailənin cəlb etdiyi vəkil Kazımov bir neçə gün ərzində onun harda saxlandığını öyrənməyə çalışıb, lakin polis və prokurorluq bu məlumatları həvəclə gizlədiblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən yaradılan qərargah Bakının Badamdar qəsəbəsindəki sürüşmə ərazisindəki son vəziyyəti açıqlayıb. Qərargahdan verilən məlumata görə sürüşmə zonasında saat 9:00-a olan monitorinqlərin nəticəsinə əsasən sahədəki çatlarda artım qeydə alınıb. Məlumata görə sürüşmə zonasında sağ və sol hissəsində isə yeni çatlar meydana gəlib. Araz Ağalarovun hesablarını bağlayıblar. Şirkət ciddi təzyiqlərin olduğunu qeyd edir.
Amerika Birleşmiş Ştatlarının xüsusi məsələlər üzrə prokuroru Robert Müllerin Araz Ağalarovun Crox Group şirkəti ilə bağlı sualları barədə BuzzFeed nəşrində dərc olunan məqalədən sonra şirkət Union Bankdan nümayəndəliyin bütün kooperativ bank hesablarının bağlanması haqqında məktub alıb. Bu barədə Croxun Regional İnkişaf üzrə İdarəsinin direktoru, şirkətin Amerika Birləşmiş Ştatlarındakı nümayəndəsi İrakli Kavaladze bildirib. Kavaladze'nin sözlərinə görə Amerika Birləşmiş Ştatlarında Crox Group nümayəndəliyinin hesabları yalnız Union Bank idi. Bugün artıq 3 bank şirkətin yeni hesablarının açılması ilə bağlı müraciətlərini rədd edib. Bizim şirkətimizin Amerika Birləşmiş Ştatlarında öz fəaliyyətini dayandırması real təhlükə altındadır və bu Amerika Birləşmiş Ştatları Maliyyə Nazirliyi nümayəndəsinin cinayətkar hərəkatının məlum neqativ nəticələrinin yalnız kiçik bir hissəsidir deyə Kavaladze əlavə edib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.